Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin ictimai televiziyasının rəhbərliyinə Azərbaycan bayrağını yandırdığına görə statistika studiyasının rəhbəri Aram Nikolyanın işdən çıxarılması barədə tapşırıq verib. Oxu24.com xəbər verir ki, bu iddianı Aysor.am saytı mənbələrinə istinadən yayıb. Qeyd olunur ki, ictimai televiziya vasitələri ilə bu cür tapşırığın verilməsi barədə telekanalın əməkdaşları məlumat veriblər. Hatırladaq ki, Aram Nikolyan ağır atletika üzrə Avropa çempionatının açılış mərasimində bayraqların paradı zamanı Azərbaycan bayrağı zala gətirildikdən sonra səhnəyə qaçaraq qızın əlindən milli simvolumuzu götürüb və onu yandırıb. Ardınca da zaldan qaçmağa çalışıb. Sonradan məlum olub ki, onun barəsində cinayət işi açılmayacaq. Bu vandalizmlə əlaqədar Azərbaycan yığımı komandası yarışda iştirakdan imtina edib. Gənclər və İdman Nazirliyi və Milli Olimpiya Komitəsi birgə bəyanat yayıblar.